Azərbaycanda turizm get-gedə inkişaf etməyə davam edir, amma çox zəif bir şəkildə. Çünki bu illəri xarici vətəndaşlara viza, Azərbaycana giriş vizası yüngülləşdirdiyi üçün Azərbaycana axın kütləsi həddindən artıq çox oldu. Hətta Qafqazın ən böyük otellərindən olan biri, 818 otaq olan otellərdən biri tam dolu olaraq turistlərə stop göstərdi də, yəni əlavə qonaq qəbul edə bilmədi. Ümumiyyətlə, Azərbaycan turizmi başqa ölkələrin turizmi ilə müqayisəyə qoysaq biraz zəifdir. Amma xaricdən gələnlər bu il həddindən artıq çox olub və Azərbaycana maraq göstərənlər də çoxdur. Azərbaycana bu il turist axınının gəlməsi, Azərbaycan manatının məzənnəsinin devalvasiyaya uğraması, həm bizim manatın düşməsi, həm xaricdən gələn qonaqlara asanlaşdırılmış şəkildə viza verilməsi bu Azərbaycana gələn turist axınını daha da çoxaltdı. Əgər ki belə davam eləsə, həddindən artıq turistlər gələcək, yeni otellər tikiləcək və bunlar da gələcəkdə Azərbaycan turizminin inkişafına davam göstərəcək. Ən çox ilin yanvar ayından sifarişlər başlayır. Ta sentyabr ayının əvvəlinə kimi, onuna kimi davam edir. Ən çox Azərbaycan rayonlarına üstünlük verilən istiqamətlər Qəbələ, İsmayıllı, Quba. Qış mövsümündə isə əsasən Qəbələ və Quba, Qusar zonası olur. Orada qış turizmi inkişaf etdiyinə görə turistlərin axını daha çox oraya üstünlük gedir. Və xaricdən gələn qonaqların ən çox üstünlük verdiyi istiqamətlər isə paytaxt olaraq Bakı və istiqamət rayonlarımız olaraq Qəbələ və Quba zonası olur. Orada turistlərin gəzintisi üçün hər bir şərait yaradılıb və turizm daha orada çox inkişaf edib. Qəbələdə daha çox, ən çox Qəbələland, qış turizmi üçün Tufandağ, mehmanxanaların da çox üstünlük təşkil olaraq ən çox üstünlük oralara gedir. Ortalama Azərbaycanda minimum bir otelin qiyməti 2 nəfərlik 50 AZN səhər yeməyi daxil olmaqla başlayır. Mövsüm dəyişdikdə isə ən çox üstünlük qiymət baxımından Lənkəran, Masallı zonası daha ucuz olur, yerli cəmaatın gedib istirahət eləməsi üçün. Fəsil dəyişdikdə ümumiyyətlə qiymətlərdə dəyişik olunur, əsasında Türkiyə bölgəsində. Amma buna baxmayaraq insanların axını yenə də qış turizmi ilə bağlı davam edir. Yəni nisbətən azalma olsa da, amma axın olur. Yani bəs Azərbaycanın rayonu. Azərbaycan rayonlarında isə qiymətlər bəzi rayonlarda düşür, çox aşağı qiyməti olur, amma turist baxımından cənub bölgəsinə gedən çox az olur. Hətta elə müəssisələr var ki, qış sezonunda bağlanılır. Amma qış sezonunda ən çox işləyən zonalar Qəbələ, İsmayıllı, Quba, Qusar rayonları olur. Ekonom turları Azərbaycanda ilk təşkil edən şirkətlərdən biri olaraq Alde Tur olaraq biz olmuşuq. 2006-cı ildə 15 AZN-dən Azərbaycan və onun Bakı və Balının ətrafında yerləşən rayonlara ekonom turlar təşkil eləmişik və böyük nailiyyətlər əldə eləmişik. Həmçində bu indi davam edir. Qiymətlər düzdür, qalxmağına baxmayaraq tələbat çoxdur. 23 manat səhər yeməyinə, 35 manat günorta və səhər yeməyinə daxil olmaqla bir insanın Qəbələ rayonuna gedib gəlməsi, 2 dəfə qidalanması, müxtəlif növlü oyunlar, qalib olanlara hədiyyələr təşkil olunur. Yəni məqsədimiz odur ki, Azərbaycana xaricdən gələn turist axınını daha da çoxaltmaq və Azərbaycanı onlara yaxşı tanıtmaqdır fikrimiz. Bunun üçün də hal-hazırda istiqamətimiz olaraq İran və Ərəb ölkələrinə
gedib görüşlərimiz var, onları oradan bura axın təşkil eləməkdir. Bəli, kampaniyalar olur, o da mövsümə aydan asılı olaraq təşkil olunur. Yerli kampaniyalar hər zaman olur. Əgər bir insan 10 nəfər qrup şəklində gətirirsə, həmin insan tura pulsuz qatılır. Bu, ekonomi turlara aiddir. Həmçinin də xarici turizmdə də bu aiddir. İnsanların turizm şirkətlərinin seçməsinin faydası ondadır ki, problem olduqda birbaşa turizm şirkəti ilə əlaqə saxlayırlar və turizm şirkəti onların rezervasiya elədiyi otellərlə olan problemi həll edir və öhdəliyi turizm şirkəti götürür. Amma hansısa bir onlayn saytdan və yaxud kimdənsə qustarı üsulda aldıqda problemlər olur. Nə üçün? Çünki həmin anda həmin adamla əlaqəyə girmək mümkün olmur. Ancaq bizim 24 saat telefonlarımız açıq olur, şirkət olaraq fəaliyyət göstəririk. 24 saat aviabilet yazılmasını, müştərilərə xidmətini göstəririk və çalışırıq əlimizdən gəldiyi qədər müştəri bizdən narazı olmasın. Turizm şirkətindən insanların istifadə etməsinin daha bir faydası odur ki, qrupavoy turlarda insanlar başqa bir qrupa ilə tanış olur, əhatəsi böyüyür, kollektivlə münasibəti daha da yaxşı olur, daha da ətrafı böyüdüyü üçün daha maraqlı olur tur qrup şəklində getdiyi üçün. İndividual olduqda isə o da hər bir insanın öz seçimi olduğu üçün individual da turlar mümkündür. Amma qrup turlarına daha çox üstünlük verilir. Çünki qrup turları olduqda daha çox həm qiymət, büdcə aşağı olur, həm də ki daha çox yerləri gəzilir və daha çox yerlər görülür.